Salam aleyküm. Bugünləm ikidən şad xəbər eşitmişəm. Görmüşəm daha doğrusu. Birincisi, gördüyünüz kimi kəklik yumurt deyib orada. Yanından da ayrılmırlar. Hər halda onu qorumağa çalışırlar. İkincisi isə qırqovlumu dişisi bugünlərim kürt yatıb. Oradadır, baxın. Yerdən otur götürür. Öz yerin yuvasını düzəldir indi orada. Çox maraqlı bir şeydir. İkinci dəfədir belə hal olur məndə. Gördüyünüz dişi. Baxın. Otları seçir yeri üçün. Buna çox sevindim. İnşallah hər kəsin qəfəsində belə maraqlı anlar olar. Yəni çəkdiyimiz əziyyətin nəticələrini görürük. Bu da qəfəsimizin yeni sakini. Bura bir dənə bir cüt bildirçin də atmışam. Orada nəsə öz üçünə işələnir. Belə. Çox yaxşı bir haldır. Ortada orada gördüyünüz ağ rəngli olandı. İnşallah ardı gələr. Sağ olun.